Şəhidlər unudulmur. 19 yaşlı şəhidimiz Əli Qasımovun əziz xatirəsinə. Şair Rauf İlyasoğlu. Əli adlı igidin adı düşüb dillərə. Qoçaqlığı, mərdliyi yayılıbdı ellərə. Oxuduğu məktəbdə nümunə oldu adı. Şan şöhrətli, şərəfli qısa ömür yaşadı. Ağ dərə, dağ dərəsi, keçilməz bənd bərəsi. Düşmənə sinə gərdi igidlərin nərəsi. Arzusu idi Əlinin, yurdu geri alalar. Hər addımı tarixdir, o keçilməz qalalar. Vətəni azad etdi, şəhidliyə ucaldı. Xocalı qisasını Əli düşməndən aldı. Anası yuxularda körpə Əli bəsləyir. Səngərdəki daşqaya Əli adını səsləyir. 73 saylı məktəb Əlini yada salır. Şəhidlər unudulmur, əbədi xatırlanır. Allah bütün şəhidlərimizə rəhmət eyləsin.